Salam, xəbərlərə baxırsınız. Milli Məclisin deputatı Cavanşir Paşazadə bugünlərdə yenidən gündəmə gələn Lotu Quli ləqəbli qanuni oğru Nadir Sələfov haqqında maraqlı açıqlamalar verib. O bildirib ki, Lotu Qulinin gənclərimizə nümunə olacaq heç bir hərəkət olmayıb, amma nədənsə bütün mətbuat ondan yazır. Millət vəkili sosial şəbəkələrdə və ümumiyyətlə gənclər arasında qanuni oğruların qəhrəman kimi təqdim olunması ilə bağlı suallara cavab verib və bildirib ki, bu doğru yanaşma deyil. O deyib ki, Rövşən Lənkəranski ilə həmkəndlidir və qohumdur, atası, babası ilə şəxsi münasibətləri var. Millət vəkili hər gün mətbuat açanda az qala hər yerdə qarşısına çıxan Lotu Qulu haqda xəbərlərdən də narazıdır. O, Lotu Qulunun Brejnev, Reygan ilə eyniləşdirildiyini düşünür. Stat, biz niyə onu gənclərimiz, uşaqlarımız üçün təbliğ edirik? Bu, hansı normaya uyğundur? Mən belə şeylərin təbliğinə doğru baxmıram. Statın sonu. Millət vəkili sosial şəbəkələrdən istifadə etmədiyini, amma bütün xəbərləri saytlardan yaxın izlədiyini dedi. Son günlərin ən çox danışılan mövzularından biri də əf məsələsidir. Çoxları əf fərmanının olacağını ümid bəsləyir. İnsan haqları üzrə birgə işçi qrupunun üzvü Navella Cəfəroğlu bildirib ki, bu əf fərmanı Azərbaycanın beynəlxalq imicinə müsbət təsir göstərə bilər. Hüquq müdafiəçisi Əli İnsanovun da əf olunacağına ümid etdiyini bildirib. Baxmayaraq ki, keçmiş nazir özü şəxsən əf ərizəsi yazmaqdan imtina edir. Bayram günü yaxınlaşdıqca əf gözləntilərinə ümid artır. Əf fərmanını ən çox gözləyənlər içərisində siyasi məhbus ailələr də var. Məsələ ilə bağlı danışan İnsan Haqları üzrə Birgə İşçi qrupunun üzvü Navella Cəfəroğlu müsahibəsində bildirib ki, bütün siyasi məhbusların azadlığa çıxmasını istəyir. O cümlədən Əli Həsənovun da. Navella xanımın fikrincə, məhbus problemini tam aradan qaldırsaq, müsbətə doğru çox şeylərə nail ola bilərik. Əli İnsanovun azadlığa çıxması məsələsinə toxunan Navella Cəfəroğlu deyib ki, o, Heydər Əliyevin ən yaxın dostlarından olub. Əli İnsanovun akademik olmağı, həbsxanada özünü ləyaqətlə aparmağı azad olunmasına əsas verir. Əli İnsanov daxil bütün siyasilər azad edilsə, hamının yanında başı uca gəzərik, sözümüzü tam şəkildə deyə bilərik. Aparılan islahatlarla bərabər bütün siyasi məhbuslar da azad olunsa, əmin olun ki, hər kəs Azərbaycana həsəd aparacaq deyə Navella Cəfəroğlu deyib. Hüquq müdafiəçisi sabiq nazirin əf ərizəsi yazmamasının hansı nəticələr verə biləcəyinə də toxunub. Stat, biz bütün siyasilərin adından əf üçün məktub yazırıq. Prezidentdən xahiş edirik ki, filan kəslər azad olunsun. Bu baxımdan Əli İnsanov əf yazmasa belə, onun adından onsuz da əf müraciətləri edilib. Hesab edirəm ki, yaşına, işinə baxılıb Əli İnsanov əf oluna bilər. Xatırladaq ki, Əli İnsanov 2005-ci ilin oktyabrında dövlət çevrilişinə cəhd ittihamı ilə həbs olunmuşdu. Bugün Heydər Əliyev mərkəzində Prezident İlham Əliyevin iştirakı ilə Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 5-ci toplantısı keçirilib. Fevralın 20-sində Bakıda Heydər Əliyev mərkəzində Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 5-ci toplantısı keçirilib. İlham Əliyev toplantıda iştirak edib. Tədbirdə həmçinin Cənub Qaz Dəhlizinin iştirakçısı olan ölkələrin energetika nazirləri və müxtəlif qurumların təmsilçiləri, o cümlədən Avropa Komissiyasının Büdcə və İnsan Resursları üzrə komissarı, Məşvərət Şurasının fəaliyyətdə olan həmsədri Günter Oettinger iştirak ediblər. Dövlət başçısı toplantıda nitq söyləyib. ATƏT-in sədri Bakı və Yerevana səfər edəcək. Bu barədə o, keçirilən mətbuat konfransında məlumat verib. ATƏT-in fəaliyyətdə olan sədri Slovakiya Xarici İşlər Naziri Miroslav Lajcak Bakı və Yerevana səfər edəcək. Bununla bağlı Lajcak Rusiya Xarici İşlər Naziri Sergey Lavrovla Moskvada keçirdiyi mətbuat konfransında məlumat verib. O bildirib ki, martın ilk yarısında Qarabağ münaqişəsini müzakirə etmək üçün Bakı və Yerevana səfərlər edəcək. Bununla bağlı həm Azərbaycan, həm Ermənistan tərəfindən dəvətlər var.
Milliyyətçi Gənclər Təşkilatının İdarə Heyətinin üzvü Zakir Kərimli mülki geyimli şəxslər tərəfindən saxlanılıb. Bu barədə MGT üzvləri məlumat yayıblar. Milliyyətçi Gənclər Təşkilatının İdarə Heyətinin üzvü Zakir Kərimli fevralın 19-da mülki geyimli şəxslər tərəfindən saxlanılıb. Bu barədə MGT üzvləri məlumat yayıblar. Onların sözlərinə görə Zakir Kərimli səhər saatlarında oxuduğu Prezident yanında Dövlət İdarəçilik Akademiyasında bir neçə mülki geyimli şəxs tərəfindən saxlanılıb. MGT-nin idarə heyəti üzvü Müşfiq Vəliyev Facebook hesabında bildirib ki, saxlanıldıqdan yalnız bir neçə saat sonra Zakir Kərimli haqqında xəbər almaq mümkün olub. Müşfiq Vəliyev Zakir Kərimlinin həbsinin səbəbini onun ideoloji baxışı ilə əlaqədar olduğunu düşünür. Stat, çoxdandır ki, qaralamışdılar, həm oxuduğu təhsil ocağında, həm də kənarda. Qismət bugünə imiş, həbs olunduqdan bir neçə saat sonra öyrəndi ki, Yasamal rayon 28-ci polis bölməsindədir, həbsinin sifarişli olduğunu düşünürük. O deyib ki, Zakir Kərimli Yasamal rayon məhkəməsinin qərarı ilə 15 sutka inzibati qaydada həbs olunub. Dünən təşkilatımızın idarə heyəti Zakir Kərimli təhsil aldığı universitetdə zorla sivil geyimli polis əməkdaşlarından həbs edilərək 28-ci polis bölməsinə aparılmışdır. Orada bir neçə saat saxlanıldıqdan sonra onu Yasamal rayon məhkəməsinə apardılar. Məhkəmə prosesi başladıqdan sonra ona 15 sutka inzibati həbs cəzası təyin olundu, verildi. Bu həbsi əlbəttə ki, qanunsuz hesab edirik, sifarişli hesab edirik və təşkilatımızın idarə etdiyi Zakir bəyin tezliklə azadlığa buraxılmasını tələb edirik. Bu saatlıq bizdən bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın. Hələlik.